Fitoterapevtlər İctimai Birliyinin sədri, Nərgiz Klinikasının rəhbəri, terapevt Məlahət Qəhrəmanova studiyamızdadır. Nərgiz Tibb Mərkəzinə müraciətlərinizi edə bilərsiniz. Xoş gördük sizi. Çox sağ olun, təşəkkür edirəm, sağ olasınız. Mən təşəkkür edirəm gəldiyinizə görə. Orqanizmin xroniki xəstəlikləri saç tökülməsinə gətirib çıxara bilərmi? Bir çox insanları narahat edən suallardan biri və digəri, hər saç telinin yaşama müddətini nəzərə alsaq, hansı formada tökülməsi normaldır? Çünki gündəlik biz bununla çox qarşılaşırıq, amma beynimizdə bir sual canlanır. Görəsən, nəsə bir mineral əksikliyi mi var, əsəbləşdim, belə oldu və ya yanlış şampun işlətdim, yoxsa artıq fizioloji dəyişiklik gedir orqanizmdə. Yenə də bu sualların cavabı yalnız sizdədir. Çox təşəkkür edirəm, hazırlanmışsınız. Buyurun, sizi dinləmək istəyirəm. Saçın tökülməsi bir çox səbəbdən olur. Amma ilk öncə onu vurgulamaq lazımdır ki, siz qeyd etdiyiniz kimi, bəli, xroniki xəstəliklər saç tökülməsinə gətirib çıxara bilər. Götürək trioidləri. Trioidlər özü, təbii ki, uzun müddət normal müalicə almayan xəstələrdə, hormonal problemi olan insanlarda bu saç tökülməsinə gətirib çıxarır. Ümumiyyətlə, tək hormonal problemlər dedikdə biz trioidləri nəzərdə tutmuruq. Testosteronun normal olmaması, prolaktinin, estradiolun normal olmaması bunlar da demək olar ki, saç tökülməsinə gətirib çıxarır. Bununla yanaşı mədə-bağırsaq sistemi xəstəlikləri, xroniki xəstəliklər, disbakteriozlar, bunlar da eroziyaları, mədə-bağırsaq xoraları, bunların hər biri saç tökülməsində mühüm rolu var. Parazitar xəstəliklər özü də vitamin balansının pozulması nəticəsində, mədə-bağırsaq sisteminin pozulması nəticəsində təbii ki, xroniki halda olduqda saçların tökülməsinə gətirib çıxarır. Bundan başqa bir çox xəstəliklərdə sinir sistemi gərginlikləri, təbii ki, bunlar da saç tökülməsinə gətirib çıxara bilər. Xroniki autoimmun xəstəliklər özü də təbii ki, saç tökülməsinə gətirib çıxarır. Və burada bir şey unutmaq olmaz ki, saçın öz yerli xəstəlikləri də var ki, alopeciyalardır, məsələn, sebariyalardır. Bunların hər birində daxili orqanlarda gedən xroniki proseslərin birbaşa rolu var. Çünki, baxın, hər hansı bir insan olur olsun, alopeciya bugün dünyada elmə məlum olmayan səbəblərdən tökülməsi var. Deyilənlərin hamısı versiyalardır. Mədə bağırsaqdan ola bilər, ödqara ciyərdən ola bilər, xroniki trioidlərdən ola bilər, autoimmun xəstək. Bunlar ehtimallardır. Yəni, bunlar tam olaraq bugün elmə alopeciyanın tam tökülməsi elmə məlum deyil. Sebariya da onu kimi. Amma, məsələn, bu xəstəliklərdə, saçın tökülməsində, alopeciyalarda, sebariyalarda, əgər uzun müddət bu davam edirsə, daxili xəstəliklər nəzərə alaraq aparılan müalicələrdə nəticə ala bilirik. Və biz uzun müddətdir alopeciyalardan danışırıq və illər keçdikcə insan bir işin üzərində nə qədər dayanırsa, onun araşdırmasını aparır, onu daha mükəmməl etmək üçün bir çox araşdırmalar aparıram. Mən bugünün özündə də bu, məsələn, uzun müddətli müalicədir deyirəm. Bunun daha biraz mükəmməl rol, yəni imkanlarını axtarıram ki, xəstələrdə uzun müddət yox. Ən azı, məsələn, bir ildə çəkə bilir, il yarımda çəkə bilir. Xəstə var ki, iki ildə gəlib, amma nəticəsi olub. Bizim müalicənin üstünlüyü odur ki, nəticə var. Amma bu müddəti qısaltmaq üçün mən daimi araşdırma aparıram ki, hansı bitkilərdə mən o maddələri, o demək olar ki, ingridiyentləri tapım ki, bunu daha mükəmməl edim. Heç bir kimyavi qatqıdan, heç bir hormonal dərmandan istifadə etmədən təbii üsullarla biz bu müalicəni tapaq. Mən bunun üzərində hər gün demək olar ki, işləyirəm. Nəinki bunun, həm parazitar xəstəliklərin, öd və qaraciyər xəstəliklərinin, bunu nəyə görə deyirəm? Yəni, mən bunu ixtira etdim və dayandım deyərək durmuram. Ona görə ki, mən insanların nə qədər əziyyət çəkdiyini gündəlik görürəm. İnsanlar gələndə çox tələsirlər ki, saçları tez çıxsın, bu saç mükəmməl olsun. Məsələn, çox insanlarda 6 il, 8 il, 16 il sonra çıxan saçlı xəstəmiz var. Doktor, o təcrübələri nəyin üzərində aparırsınız? Təcrübələr təbii ki, gələn xəstələrin getdikcə statistikasını aparıram mən. Yanlış təsir eləməz mi? Xeyr, yanlış deyə bir şey bizim sahədə təbii üsullarla olan, yəni o praktikadır, yəni təcrübə aparmırıq ki, onların üzərində. Bu təsdiq olunmuş
patentləşmiş məhsuldur. Və bunu biz veririk xəstələrə. Xəstələrdə məsələn bu saçların gəlmə müddətini qısaltmaq mən istəyirəm. Tezləşdirmək istəyirəm ki, daha tez nəticə ala bilər. Təbii ki, orqanizmdən çox şey asılıdır. Hər bir orqanizmin öz reaksiyası var. İnsanlar bəzən uzun müddət illərlə müalicə alırlar. Məsələn, tirioidi götürək, zob xəstəliyini. İki dərman var ki, deyirlər, bunu ömrü boyu içməlisən. Ömrünün axırınaca bu həbi içəcək. Ürək xəstəliklərində. Deyirlər, bu dərmanı ömrünün axırına qədər içəcəksən. O da təsir eləyir. Təbii ki, bu da öd kisəsinə çöküntü yığır, müəyyən böyrəklərdə problemlər yaradır. Və bu baxımdan da bizim Nərgiz klinikasında aparılan müalicələrin sırf təbii olduğu üçün heç bir orqanizmə mənfi təsiri yoxdur. Və bunların hər birini get-gedə daha mükəmməl şəkildə işləməyə çalışırıq ki, bu da xəstələrimizdə gördüyümüz nəticələr, uğurlar bizi sevindirir. Və saçın tökülməsinin çox səbəbləri var. Biz deyirik ki, məsələn, uşaqlarda, kiçik yaşlı uşaqlar alopesiyadan gələn uşaqların əksəriyyətində biz çox müşahidə edirik. Qorxu, həyəcan, özünə qapalılıq, məsələn, belə uşaqlarda parazitlərin çox olması, autoimmun xəstəliklər, revmatizma, bunların özü də saçın tökülməsində mühüm rolu var və bu üzdən də biz saçın müalicəsində daha effektiv nəticələr almaq üçün dediyim kimi həm araşdırmaları aparıram, həm də alopeciya bugün bilirsiniz dünyada müalicə olunmur. Məsələn, son aylarda çox-çox gələn zənglərdən, məsələn, xarici ölkələrdən, gələn zənglərdən bu nəticəyə gəlirəm ki, bizim Azərbaycan kanalları izlənilir və onların da bu müalicəyə böyük marağı var. Və alopeciyanın müalicəsi bugün bizdə aparılırsa və biz buna yüksək nəticə alırıqsa, bu çox böyük bir uğurdur. Yəni, saçın alopeciyanın müalicəsini... Niyə müalicə olunmur deyirsiniz ki, Məlahət xanım, əgər patologiyanın inkişaf etmə səbəbini araşdırıb tapırsınızsa, baxın, effekt nəticə varsa... Bu bizə aiddir. Amma, yox, doğru deyirəm. Baxın, mən gələn xəstələri... Onda deməyək ki, müalicəsi yoxdur. Müalicəsi bizdə var da, başqa yerdə yoxdur. Deyim ki, yəni, bizdə var. Həqiqətən də belədir. Niyə görə? Bax, gələn xəstələrə mən araşdırma aparam və gələn, həmşə deyirəm, hər yeri gəzir, sonda bizə yaxınlaşırlar. Hər yerdən əlləri üzüləndə, çarəsiz qalanda. Niyə? Çünki saçın müalicəsində... Ən çox qarmanal preparatlardan istifadə olunur ki, o xəstələr xəstə olub ki, dərmanın adını çəkmirəm, başına vurulan iğnə nəticəsində başına barmağından əlini vurursan, barmaq girir o deşiklərə. Kortizol onun deyirəm də, o başında o qədər ərimə yaradıb ki, sümüklərində əyilmə olan, onurğasında əyilmə olan bu xəstələri mən gündəlik görürüm. Yəni, bunları istifadə etmədən başqa müalicə eləyə bilmirlər. Bunu mən həkimləri qınamıram və bunu bu yönülü demək istəmirəm. Demək istəyirəm, yəni ki, bugün təbii ki, bizim müalicəmizin üstünlüyü odur ki, tam təbiidir. Xəstəyə heç bir zərər vermədən, heç bir problem yaratmadan bu biz müalicəni aparırıq. Və alopeciyalı xəstələrdə tam effektiv nəticə alırıq. Düzdür, gec ola bilər, xəstə səbirsizlənə bilər. Yarımçıq da qoyan xəstəmiz olur, yəni axıracan gəlib eləyən hər bir xəstədə biz 100% deyərdim ki, mən xəstələrimdə nəticə almışam. Bunu niyə əminliklə deyirəm? Çünki elə bir xəstə olmayıb ki, o məndən axıracan müalicəsini tamamlamasın. Ola bilər, yenə deyirəm, yarımçıq qoyub gələ bilməyən xəstələrimiz ola bilər. Amma əksər insan, onlar da bir müddətdən sonra gəlirlər. Mən bacardığım qədər, çalışdığım qədər yardım etməyə çalışıram. Saçın ən çox bugün də yayılmış xəstəliklərindən biri də sebariyalardır. Sebariya saç dərisində qızartı, səpki, yağlılıq, kəpək yaradır və üz nahiyəsində, sinənin tüklü nahiyələrində, əksərəndə kişi xaylaqlarında daha çox sebariyaya bugün rast gəlinir. Məsələn, işə gələnəcəm bir 5-6 xəstəyə mən sebariyalı xəstəyə baxmışam ki, bunlar da uzun müddət müalicə almış xəstələrdir ki, bugün onlar da nəticə əldə edə bilmədikləri üçün klinikamıza müraciət edirlər. Və bu o demək deyil ki, sebariya tam müalicə olunmur. Sebariya müalicə olunur və vaxt lazımdır və uzun müddətli müalicədir. Yəni, saçın bir çox xəstəlikləri olur. Bəzən çox yanlış olaraq uzun, çox xəstələrə psoriaz deyərək keçilir. Psoriaz müalicə olunmur, düzdür. Biz deyirik ki, psoriaz müalicə. Amma də psoriazın və dəmirovun, baxın, 188-dən çox növü var. Amma bunların sağalan formaları da olur. Yəni, biz demirik ki, mən psoriazın hamısını müalicə elədim. Amma onların növlərindən asılı olaraq əksəriyyəti müalicəyə tabi olur və müalicə oluna bilir.
Bu yüzden de sebariyaların müalicəsində Məlahət gel ve balzamları bilirsiniz ki, bütün neticeleri biz o balzamdan alırıq. Ve o balzamların sayesinde yerli müalicədə daha effektiv netice alabilirik. O da balzamların tərkibinde olan həmin o ingredientlerdir, o maddelerdir ki, o bitkilerden ki biz istifadə edirik, antiseptik ve yani antibakteriyal təsiri olur. Düzdür, onun da gizliliğini biz koruyuruq. Ona göre ben onu hiçbir apteka vermirəm. Bəli, hiçbir yerde satışta yoxdur. Bu satış məqsədiyle gösterilmir. Bu balzamlar Məlahət xanımın özünün ixtira etdiyi, patentləşdirilmiş bir məhsuludur. Amma pasiyentlərə individual yanaşma, altta yatan səbəb araşdırıldıqdan sonra təklif olunur. Ona göre bunu reklam xarakterli anlamayın. Bu bir bitkidir. Göstərin efirdə də görsünlər. Balzamları. Balzamları, gelleri yalnız Nərgiz klinikasında. Bəli, bizim, mən ona göre bunu neçə illərdir qorumağa çalışıram və bundan sonra da qoruyuram. Və bayaq efirdən qabaq da sizə dedim ki, bir çox ölkələrdən bunun için bəli, təkliflər alıram. Onun gizliliyini qorumaq için onu mən heç yerə əlimdən vermirəm və Nərgiz klinikasında saxlayıram. Amma saçın müalicəsində super effekti olan bir vasitədir. Mən bunu illər keçdikdə daha çox əmin oluram. Bayaq siz sual verdiniz ki, saçın tökülmə səbəbləri və fizioloji hal olaraq da saçın tökülmə və yeniləşməsi olması mümkündür. Bəli, təbii halda, normal halda müəyyən müddətdən sonra saçlar yenilənə bilir və müəyyən saç tökülür və yerinə yeniləri əvəz olunur. Amma alopeçia ilə bunu qarışdırmayaq. Alopeçialı xəstələrdə bu tökülür və yenidən. Baxın, uşaqlarda mən çox valideynlər gəlir ki, töküldü və yenidən çıxdı. Bu müvəqqəti olur və sonradan o saçlar başlayır yenə tökülməyə. Niyə? Orqanizmdə hər hansı bir patologiya yaranırsa, təbii ki, burada alt yatan səbəb tam müalicə olunmadığı üçün müvəqqəti çıxan saçlar qalıcı olmur və tökülür. Amma alopeçianın xəstənin özündə o halqa ki başlayır tökülməyə, qaşda, kiprikdə, saçda tökülən insanlar həmən həkimə müraciət etməlidir, dermatologa müraciət etməlidir ki, bunu tez bir zamanda bərpa edə bilsinlər. O tökülən saçlar ki, məsələn, burada görürük də, halqa tökülüb, o vaxtında, anında həkimə yaxınlaşanda, o tez bir zamanda onun qarşısını almaq olur. Bir də bizim insanlarda, tək bizdə yox, dünyada belə bir şey var ki, saç tam xəstə olanda, aşırı tökülmə olanda həkimə müraciət edirlər. Bunu sağlamkən qorumaq lazımdır. Saçın dərisində hər hansı bir, məsələn, gəlir valideyn deyir ki, bir balaca, bir dırnaq boyda balaca yer idi, indi böyüyüb nə bu? Axı bunu o böyüməyə qoymayın, onu vaxtında müalicə eləyin ki, o sebariya oradan, məsələn, o sebariya qaldıqca get-gedə saçın tökülməsinə də gətirib çıxarır. Sebariyanın bir xüsusiyyəti var ki, o xəstəlik başlayan zaman saç tökülmür. Saçda qabıq olur, yağlılıq olur, dəridə qızartılar olur, səpkilər olur, saç tökülmür. Amma müəyyən müddətdən o xroniki hala keçdiyi zaman başlayır saçlar tökülməyə. Ona görə saçları sağlam olan zaman qorumaq lazımdır. Və o, mən indi balzama gömürə demirəm, ümumiyyətlə şampunlar yuyucu vasitədir. Şampunlar müalicə üçün deyil. Çünki insanların çoxu əksəriyyəti müəyyən tez-tez o vasitələri dəyişməklə nəsə əldə eləmək istəyirlər. İnternet vasitəsilə saç diblərini yandıran çox insanlar görmüşük. Dəridə infeksiyalaşdıran insanlar görürük. Bunlar öz başına hazırlanan, harda nə gördülər, oxuyurlar, onu düzəldirlər, çəkirlər. Məsələn, malicə məqsədində biri qarçışnik çəkir, biri nə bilim, hansısa dərman preparatlarından. Çəksin də soyucunu nə var, yumurta qatıq nə var, sürtsün başına. Yəni bəli. Biz onun üçün burada eləşmirik. Məlahət xanım, həqiqətən də hər görüşdə, nəinki sizinlə, digər kolegalarınızla, həkimlərdən bəhs edirəm, danışanda biz informasiyanı ötürürük. Bəli. Alan alsın informasiyasını. Çox maraqlı bir yerə toxunuz ki, bu artıq bəlli etmədən başlayır. Bəzi xanımlar, bəylər hətta tüklərin incəldiyini, qırıldığını, nazikləşdiyini hiss edirlər. İnsan var ki, baxırsan, deyir, bəlkə də haradasa bir gündən bir saçımı yuyuram, amma nə vaxt baxırsan, saçı yağlı gəlir. Yağlıdır, bəli. Ona görə bu insan düşünməlidir bunu. Bəli, ona görə şampun dəyişməyə əhəmiyyət eləmir. Yəni, altta yatan bir problem var. Bəli, hormonal problemlər olduqda, İstər, məsələn, saç dibində yağlılıq olduqda, yəni hər kəs görür ki, saçı incəlir, get-gedə zəifləyir, saçda aşırı yağlılıq var, qabıqlanma başladı. O
o dərəcəyə çatdırmamalıdır. Yo, bu xəstəlik səbəbi deyirəm, insanlar var ki, tanıyırıq, ətrafımızda da çoxdur. Nə vaxt baxırsan, saçı yağlı. Keçəlləşməyə doğru gedəndə həkimə gedəcəklər. Utanırsan da ona deyəsən ki, bir get həkimə. Lazımdırsa kömək eləyək, bunu başqa cür yansıyar qarşı tərəfə, başqa cür başa düşər. Çəkinirsən deyəsən ki, xəstəlik ola bilər. Əlbəttə, bəli. Kənardan da danışanlar deyir, pintidir. Əslində, pinti deyil, bu insanın bir problemi var. Çox insanlar var. O da sadəcə yol göstərmək, istiqamət vermək lazımdır. Bu insanın saçı niyə belə yağlıdır? Bu insanın saçında niyə kəpək var? Kostüm giyinir bəylər, oğlanlar baxırsan. Çiyinlər hər zaman kəpək içində. Heç sebariyə olmasın. Normal saç dibindən niyə kəpək tökülməlidir? Olmamalıdır. Normal saçda kəpək olmamalıdır. Bunu insan özü düşünməlidir. Saçını darayır, elə darağın üstünə, elə darağı saçından çəkməmiş. Baxırsan ki, qar kimi kəsilir. Darağı vuranda da daha çox üzə çıxır. Yəni, bu nə anlayışdır, bu nə fikirdir? Bu həkimə gedir, bir özünüzü göstərin. Ona görə də vaxtında, anında saç sağlam olduğu zaman ən azından ildə iki dəfə saça qulluq lazımdır. Yəni, bunu illərin təcrübəsi göstərir. Yəni, əgər saçımda tökülmə hiss eləyirəmsə, bilirik ki, bugün viruslar çoxdur. Qripdən sonra, COVID-dən sonra. Bəli, çox-çox aşırı tökülmələr var. Və insan uşaqdan böyüyə, hər kəsdə bunu biz müşahidə eləyirik. Gələn də biz, anamniz vaxtı, biz onu hiss eləyirik ki, bunlarda hansı bir xəstəlik keçirir. İstənilən infeksiyadan sonra, mədə bağırsaqda infeksiya olarsa, istər ümumi virus olarsa, bakteriya olarsa, onların böyrəyində mi, qaraciyərində mi, bir iz görürük. Yox, analiz zamanı royenin yüksək olması, müəyyən göstəricilərin yüksəlişini biz görürük. Sual verəndə deyir, hə, qrip olmuşdum, ya hansısa virusu keçirmişdim. Amma insanlar bugün onu düşünməlidir ki, bu orqanizmə bir çox fəsadlar verir. Və ilk öncədə ən çox görünən də, daxili görmür yaxı, saçın tökülməsini daha çox müşahidə edirik. Saçda olan problemləri daha çox görə bilirik. Ona görə də insanlar bunu ilk öncə, İstər saçın, istər daxili müayinə aparmalıdır və o müalicəni etməlidir. Bugün dəb düşüb bilirsiniz ki, hamı yerindən duran, hər kəs uşaqdan böyüyə vitamin D içir. Bu D-ni yerli-yersiz içmək olmaz. Bəzi, indi mən buradan çox şey eləmək istəmirəm ki, antireklam üçün demirəm, amma elə dərmanlar, elə vasitələrdən istifadə edirlər, heç o orqanizmdə qalıcı deyil, orqanizm onu depolamır. İçirlər bir 5 gündən, 10 gündən sonra dayandırıb təkrar analizi verəndə görürsən ki, yenə də vitamin D endi aşağı. Çünki depolaması üçün yanaşı komponentlər var, o qəbul olunmalıdır. Bəli, tək deni içmək, bəli, içmək bəzən yetərli olmur. Ona görə də natural qəbul olunan D tərkibli qidalar orqanizmdə deponu yaradır. Amma süni sürətdə içilən depolanmır, orqanizmdə qalıcı olmur və ona görə də insanlarda o defisit yaranır. Apteklərdə satılan D vitaminləri sintetikdir. Bu bir, ikincisi də onlar ümumiyyətlə effekt vermir. İç, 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 nə qədər içəsən? Baxın... Konkret onların, yəni vitamin D-dən danışırsınız. Kapsula halında içilən daha effektlidir. Ampula formasında olanlar var, amma satışda olanlar da istehsal yerinə, ölkəsinə görə dəyişir, qiymətinə görə dəyişir. Ucuza qaçırsınız, ucuza qaçmayın, çünki bədəni toksinlə doldurursunuz. Konkret vitamin D-lər var ki, bir ampula kifayət edir, balansı elə doldurur ki, bir həftə sonra analizdə bunun nəticəsini görürsünüz. Amma həkim var ki, deyir, imkanı yoxsa ala. Bu 17 dənə, 20 dənə vitamin D-ni yazmaqdansa, onun toksik təsiri də var. İnsana bir dənə ampulanı yaz, geçsin dünyanın, nə bilim, Afrikanın hansı aptekindən tapsın, amma tapsın. Deyilən sənə faydalı olan budur. Baxın, adi biz götürək saç tökülmələrində ən çox uşaqlar arasında mən bugün çox rast gəlirəm. Kiçik yaşlarında bugün, məsələn, çox qəribədir ki, bu son vaxtlarda mən 3 yaşında, 5 yaşında, mən statistikaya çox diqqət yetirirəm. Nəyə görə? Məsələn, ay ərzində özümdə analiz edirəm ki, hansı bölgədən daha çox xəstə gəlir saç tökülməsindən. Hansı uşaqlarda yaş devrində daha çox saç tökülməsini müşahidə edirik. Son vaxtlarda mənim rast gəldiyim uşaqlar 2 yaş, 3 yaş arası, 5 yaş arası uşaqlarda çox tökülmə var və alopeçiyalar var. Bunların da səbəbini araşdırmaq üçün müəyyən vaxt lazımdır ki, mən o araşdırmanı özümə... Siz nədə görürsünüz? Mən, məsələn, bu uşaqların əksəriyyətində vitamin balansının zəif olması. Ana südünlə
normal qidalanmaması. Bəli, anadan gəlmə immun sisteminin zəif olması özü də təbii ki buna gətirib çıxara bilir. Bu yüzden də saç tökülməsi bugün çox qlobal bir problemdir. Hər yaşda saç tökülür, yaşlıdan tutmuş, kiçik yaşlı uşaqlardan tutmuş, ta böyüklərə qədər. Amma böyük insanlarda, məsələn, aşırı dərəcədə yaşlı nəsildə də yağlanma və saç dibinin göbələyi, sebariyası, bundan da müraciətlər deyərdim ki, son aylarda çoxalıb. Mən təşəkkür etmək istəyirəm, Əlayət xanım. Minnətdaram gəldiyinizə görə, maraqlı söhbətə görə. Tibb elmləri doktoru, fitoterapevtlər İctimai Birliyinin sədri, Nərgiz Klinikasının rəhbəri, terapevt Məlahət Qəhrəmanova studiyamızın həkim qonağı idi.